Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz işə qəbul prosesində tələb olunan sənədlərlə bağlıdır. İlk öncə, Əmək Məcəlləsinin 48-ci maddəsində əmək müqaviləsi bağlanılarkən işçinin təqdim etdiyi sənədlərə diqqət yetirək. Birinci növbədə əmək müqaviləsi bağlanılarkən işçi əmək kitabçasını, şəxsiyyətini təsdiq edən sənədi və dövlət sosial sığorta şəhadətnaməsini işə götürənə təqdim etməlidir. Əmək müqaviləsi bağlanılarkən işçinin əmək funksiyasını, xüsusiyyətlərinə uyğun olan peşə hazırlığını və ya təhsilinin olması zəruri sayılan hallarda işə götürənə təhsil barədə müvafiq sənəd təqdim edilir. Əmək müqaviləsinin bağlanmasını İşçinin müvafiq yaşayış məntəqəsində qeydiyyatının olub-olmaması ilə şərtləndirilə bilməz. Məcburi köçkün, onlara bərabər tutulan şəxs və ya qaçqın statusu olan, habelə Azərbaycan Respublikasında ilk dəfə əmək fəaliyyətinə başlayan işçilərlə, əcnəblərlə və vətəndaşlığı olmayan şəxslərlə əmək kitabçası təqdim edilmədən əmək müqaviləsi bağlanıla bilər. İşçinin səhhətinə, sağlamlığına mənfi təsir göstərən amillər olan ağır, zərərli və təhlükəli əmək şəraiti iş yerlərində, habelə əhalinin sağlamlığını mühafizə məqsədi ilə yeyinti sənayesi, ictimai yaşı, səhiyyə, ticarət və bu qəbildən olan digər iş yerlərində əmək müqaviləsi bağlanılarkən, işçilərin sağlamlığı haqqında tibbi araş təqdim, işçilər sağlamlıq haqqında tibbi araş təqdim etməlidir, amma burada bir məqam var, belə ki, Əmək şəraiti peşələrinin iş yerlərinin siyasi müvafiq icra hakimiyyəti orqanı, yəni Nazirlər Kabinetinin ekranda gördüyünüz linkə daxil olaraq oradan həmən siyahını götürə bilərsiniz. Və o siyahıda hansı peşələrə, peşələr üçün tibbi araşın təqdim edilməsi mütləqdir. Şəxslər insanın immun çatışmamazlığı virusu ilə yaşayan şəxslərin işləməsinə yol verilməyən peşələrə və vəzifələrə qəbul edilərkən insanın immun çatışmamazlığı virusuna mütləq tibbi müayinədən işlədiyi müddətdə isə vaxtaşırı həmin müayinədən keçməlidirlər. Əmək münasibətlərinə girən işçidən bu məcəllədə nəzərdə tutulmamış, habelə işin vəzifələrin xüsusiyyətlərinə uyğun gəlməyən əlavə sənədlər tələb edilməsi qadağandır. Ərizə məsələsinə ən çox sual doğuran məqamlardan biridir. Yəni, işçinin işə qəbul zamanı ərizə yazılması mütləqdirmi? Bu əmək məcəlləsindən nəzərdə tutulmayıb, eyni zamanda belə bir sənədin olmasına qalağa da qoyulmayıb. Əmrin verilməsi əmək məcəlləsinin 81-ci maddəsində qeyd olunur ki, kargüzarlıq işinin tənzimlənmək məqsədi ilə zəruri hallarda bağlanmış əmək müqaviləsi qüvvəyə mindikdən sonra işə götürənin mülahizəsinə əsasən onun əmri. Sərəncamı qərarı ilə rəsmiləşdirilə bilər. Bu məcəllə ilə müəyyən edilmiş qaydada yazılı formada əmək müqaviləsi bağlanmadan əmək münasibətlərini işə götürənin əmri sərəncamı qərarı ilə rəsmiləşdirilməsi qadağandır. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.